Tam haqlısınız ki, hətta bizim regionda baş verənlər nə qədər önəmli olsa da, amma yenə də demək olar ki, dünyanın gələcəyi Rusiya-Ukrayna savaşında həll olunur. Və biz təəssüf hissiylə son həftələrdə müşahidə edirik ki, Rusiya Xarkov vilayəti istiqamətindən yeni bir cəbhə açmaqla, ümumiyyətlə cəbhə xəttini uzatmaqla müəyyən uğur qazanıb. Hardasa üst-üstə 150-200 kvadrat kilometrlik məsafəni onlarla kəndi artıq Rusiya yenidən işğal eləyib. Demək olar ki, Xarkov vilayətində sərhəd xəttini 6-8 kilometr keçib irəliləyə bilib. Amma sizinlə razıyam ki, dünya mediasında paralel olaraq başqa bir mövzu da müzakirə mövzusudur. Və həmin o başqa mövzu Rusiyanın o bir neçə kəndi indiyə qədər Xarkov vilayətindən əldə elədiyi ancaq kiçik kəndlərdir, sərhədyanı kəndlərdir. Hər hansı böyük bir qəsəbə, şəhər işğal oluna bilməyib. Amma o bir neçə kəndin müqabilində Rusiya böyük bir uğursuzluğa düçar olur Krımda. Nə baş verir Krımda? Deməli, bu son hadisələrdən sonraki Ukrayna Atakams raketləri alıb ABŞ-dan. Bu raketlər 300 kilometr məsafəni vurur və bunun sayəsində Krımdakı bütün hərbi obyektlər artıq belə deyək, obrazı desək, Ukraynanın ovcunun içindədir. Krımın ən ucqar nöqtələrini də belə Atakams raketləri ilə vura bilirlər. Və bu raketlər çox təsirlidir. Rusiyanın hava hücumundan müdafiə sistemi bu raketlərin qarşısını ala bilmir və cəmi bir neçə həftənin ərzində, baxın, Krımda çox qiymətli, Rusiya üçün qiymətli olan hava hücumundan müdafiə sistemləri vuruldu. S-400-lər, S-300-lər, bunlar vuruldular. Krımdakı əsas aviabazalar, hərbi aerodromlar vuruldu. Xüsusilə Belbek və Canköy başda olmaqla Krımda çoxsaylı hərbi aerodromlar var. Onlar vuruldu. Həmin o vurulan aerodromlarda həm hava hücumundan müdafiə sistemləri sıradan çıxarıldı, həm də xeyli sayda elə təyyarə də yandırıldı. Oradakı, deməli, neft bazaları vuruldu. Və deməli, Sevastopol'da buxtada olan bir neçə gəmi də vuruldu. Artıq biz bu barədə çoxdan danışırdıq ki, Rusiyanın Qara Dəniz donanması Qara Dənizə çıxa bilmir. Qara Dənizdə demək olar ki, tam olaraq prosesə nəzarəti Ukraynanın dronları həyata keçirdir. Pilotsuz dronlar. Ona görə də onlar buxtalarda gizlənirlər. Amma artıq raketlərlə buxtalarda bərkidilmiş gəmiləri də vurdular. Deməli, siklon demək raketlərini vurdular. Bu demək olar ki, axırıncı Rusiyanın gəmisi idi ki, kaliber raketləri atırdı Ukraynaya. Və Kovrovets mina təmizləyən gəmini də vurdular. Bu da Rusiyanın donanmasının önəmli gəmilərindən biri idi. Bunları elə buxtada vurdular. Və üst-üstə gəldi, deməli, Rusiyanın itirdiyi gəmilərin sayı 26-ya çatdı. Bu çox böyük itkidir Rusiyanın dəniz donanması üçün. Amma söhbət təkcə əlavə iki gəminin vurulmağından getmir. Burada bilirsiniz vəziyyəti dəyişən nədir? Vəziyyəti dəyişən iki şeydir. Biri bundan ibarətdir ki, artıq Krımın o ən ucqar nöqtələrində və gəmilər hətta o priçallarda, limanlarda da gizlənə bilmir. Bax, vəziyyəti birinci dəyişən məsələ budur. Deməli, oradakı gəmilər də hələ hansılar ki, Novorossiyskaya, Tuapse-yə getməyiblər. Onlar da risk altındadırlar. Rusiyanın birbaşa öz ərazisinə aparılmayan gəmilər, yəqin ki, onlar da vurulacaqlar. Öz sırasını gözləyirlər. Bu birinci tendensiyadır. İkinci tendensiya bundan ibarətdir ki, artıq Qara Dənizdə Ukraynaya o dəqiq silah hesab olunan kaliber raketlərini ata bilən gəmi qalmadı. Niyə görə? Hələ gəmilər var. İndi 30%-dən biraz artığını sıradan çıxardı donanmanın Ukrayna. Söhbət ondan gedir ki, o kaliber raketləri böyük raketlər deyil. Onları gəmilərə yükləyən o, demək, ustanovkalar var, platformalar var. O bir dənədir Krımda. Və Novorossiyskdə o yoxdur. Yalnız Sevastopol'da var o həmin qurğu. O qurğu vasitəsilə avtomatik doldurma deyək də buna. Gəminin demək o kaliber raketi ilə yüklənməsi. O prosesi başqa limanlarda görə bilmirlər. O hissədə artıq Ukraynanın raketlərinin hədəfindədir. Və beləliklə canını birtəhər qurtarıb Sevastopoldan Novorossiyska qaça bilmiş
Rus gəmiləri oradan kalibr ata bilmirlər, çünki onlara kalibr yüklənən yer yoxdur. Aydın oldu mu? Beləliklə, Ukrayna Qaradənizdə çox böyük strateji üstünlük qazanır. Faktiki Qaradəniz tərəfdən artıq raket hücumlarından özünü sığortalayıb. Əgər indiyə qədər Ukraynaya raketlər həm təyyarələrdən, həm də gəmilərdən atılırdısa, artıq Ukrayna Kırımda elə bir vəziyyət yaradıb ki, Qaradəniz donanmasını elə bir vəziyyətə salıb ki, artıq dəniz tərəfdən təhlükələrin qabağını alıb. Artıq onun başının üzərinə kalibr raketləri, başqa dəqiq raketlər düşməyəcək, ən azı dəniz tərəfdən. Deməli, onun bütün diqqəti, konsentrasiya olacaq yalnız təyyarələrdən atılan raketlərə. Bir üstünlük bundan ibarətdir. İkinci üstünlük də, baxın, 2014-cü ildə Kırımı işğal edəndən sonra Rusiya Kırımı elə bir böyük bir hərbi bazaya çevirmişdi ki, hətta Rusiyanın o hərbi strategləri danışırdılar ki, Kırım elə bir möhkəmləndirilmiş hərbi rayona çevrilir ki, perspektivdə Rusiya-NATO savaşı olacağı təqdirdə bütün Cənubi Avropa istiqamətindən Rusiyanın hücumları qidalanacaqdı Kırımdakı hərbi güclər vasitəsilə. Çoxsaylı hərbi aerodromlar, aviapolklar, vertolyot polkları, hamısı yerləşdirilmişdi deməli Kırımda. Kırım olmuşdu böyük bir baza, nəhəng bir baza. O boyda yarımada, Belçika boyda bir ərazidir, təsəvvür eləyin. Onu başdan ayaq eləmişdilər hərbi baza, xüsusilə də aviasiya üçün. İndi Kırım artıq əlçatan bir yer olub. Orada vurulan vurulub, qalan təyyarələri oradan uzaqlaşdırırlar Rusiyanın dərinliklərinə. Ona görə də bax, bu baş verir. Beləliklə, nəyə görə indi o beynəlxalq media Rusiyanın Kırımı və Qaradənizi içirməsindən danışır? Cəbhə xətti formal olaraq dəyişməyib. O, Zaporojye vilayətinin hansı istiqamətindən cəbhə xətti yayda keçirdisə, ötənliyin yayında, Ravotina kəndi tərəfdən təqribən, o istiqamətdə demək olar ki, sabitdir o cəbhə xətti. Yenə də Zaporojye vilayətinin böyük bir hissəsi Rusiyanın işğalındadır. Kırım təbii ki, Rusiyanın işğalındadır, amma hərbi baxımdan artıq Kırım Ukraynaya böyük bir təhdid yarada bilmir, çünki oradakı hərbi aerodromlar artıq hədəfdir. Oradakı hava hücumundan müdafiə sistemləri ya artıq sıradan çıxarılıb, yaxud da sıradan çıxarılacaq. Oradakı gəmilər ya qaçıb canını qurtarmalıdır, ya da vurulacaq. Oradakı zavodlar ya vurulub, ya da vurulacaq. Oradakı hərbi obyektlər ya vurulub, ya da vurulacaq. Artıq yəni ora təhlükəsiz deyil. Kırımda artıq elə bir yer, elə bir hərbi baza, elə bir hərbi aerodrom yoxdur ki, oranı Ukrayna atakamslarla vura bilməsin. Bax, söhbət bundan gedir. Bu oyun dəyişən hadisələrdir. Yəni, burada Xarkov vilayətində, fərq etməz, Donetskdə, 3 kənd o tərəfə, 5 kənd bu tərəfə müharibənin taleyini bu həll eləmir. Müharibənin taleyini belə həll edici məsələlər həll edir. Və nəhayət başqa bir məsələ. İndi mən danışdım ki, deməli, Kırımdan artıq aviasiya məcburdur qaçmağa Rusiyanın dərinliklərinə. Bu nə deməkdir? Bu, aviasiyanın Ukraynada imkanlarını azaldır. Bilirsiniz, bir var ki, cəbhə xəttinin 100-150 kilometrliyindən aviasiya tez-tez gedib gəlib, raketlərlə yüklənib hücum əməliyyatları keçirsin. Bir də var ki, cəbhə xəttinin, məsələn, 500 kilometrindən, 700 kilometrindən gəlsin, gün ərzində bir dənə uzaqbaşı uçuş eləyə bilsin. Deməli, Rusiyanın aviasiya imkanları azalır. Amma bu da hamısı deyil. Çox ciddi şəkildə Ukrayna, hal-hazırda Ukrayna diplomatiyası agresiv şəkildə müttəfiqlərdən tələb edir ki, Rusiyanın ərazisindəki hərbi obyektləri vurmaq icazəsi alsınlar. Rusiyanın daxilindəki hərbi obyektləri Ukrayna onsuz da vurur. Özünün 1000, 1500, 2000 kilometr gedən özünün dronları vasitəsilə, pilotsuz uçan aparatları vasitəsilə onsuz da vurur. Amma söhbət gedir ki, məsələn, Atakams kimi dəqiq raketlər, güclü raketlərlə vursun, Rusiyanın içindəki o Avropa hissəsindəki aerodromları xüsusilə də sıradan çıxarsın. Yəni Kırımdan ki qaçıb gediblər Rostov vilayətində, Kurskda, başqa yerlərdə gizlənib o təyyarələr, onları orada da sıradan çıxarsınlar. Hələlik ABŞ ona razılıq vermir. Amma bu yaxınlarda deməli Serbiyanın prezidenti Vučić maraqlı bir açıqlama vermişdi. Vučić Avropada Putinin iki müttəfiqindən biridir. Yer gəlmişən Putinin bütün müttəfiqləri həm də İlham Əliyevin müttəfiqidir. Yəni ona görə bu iki həm də İlham Əliyevin müttəfiqidir. Vaxtaşır İlham Əliyevə təriflər deyir. Deməli o, amma hər kim olsa da maraqlı açıqlama vermişdi ki,
Demək, Ukrayna nəyi istəyirsə, bir müddət ona yox deyirlər, amma bir müddətdən sonra o yox həyət çevrilir. Mən bir-bir sadalamışdım, mən onun uzun hamısını deməyim. Tank istədilər əvvəl yox deyildi, sonra həyət çevrildi. Raket istədilər əvvəl yox deyildi, sonra həyət çevrildi. F-16 istədilər əvvəl yox deyildi, sonra həyət çevrildi. Patriot istədilər əvvəl yox deyildi, həyət çevrildi. Və ona gəlir ki, indi də Ukrayna diplomatiyası hədəf qoyub ki, Rusiya ərazisindəki obyektləri vurmağa mənə razılıq verin. Yenə də qabağa düşdü Böyük Britaniya. O dedi ki, mənim raketlərimlə, Storm Shadow raketləriylə vura bilərsən. Amma ABŞ hələ yox deyir. Almaniya ümumiyyətlə Taurus raketlərini hələ vermir. Fransa da hələ hə deməyib. Fransanın artıq parlament komitəsinin sədri açıqlama verdi ki, bizim skaflarla da vurmaq olar, amma onu gərək prezident, ən azı müdafiə naziri də təsdiq eləsin. Demək, belə bir proses gedir. Yəni, növbəti mərhələdə sadəcə Krımdan və Qaradənizdən donanmanın və aviasiyanın qovulması prosesi yox. Artıq Rusiyanın Ukrayna ilə cəbhə xəttindəki aerodromlarından da aviasiyasının yığışdırılması söhbətləri gedir. Ona görə də deməli biz əlbəttə ki, hamımız narahat oluruq ki, Xarkovda ciddi bir hücum başlanıb, Ukrayna əlavə kəndlər itirir, çox böyük olmasa müəyyən ərazi itirir. Amma bu savaşın taleyi həmin bir daha vurğulayıram, 3-5 kəndlə müəyyənləşmir. Orduların tükənib-tükənməməsi ilə müəyyənləşir və o baxımdan son bir ayın ərzində Ukrayna çox ciddi strateji üstünlüklər qazanıb və ona vəd olunan yeni silahların verilməsi ilə bu üstünlüklər daha da artacaq.